Ve aleyküm selam ve rahmetullahi ve berekatuhu. Sual verilir. El casiye suresi 14 15. ayelerin tefsiri nedir? Sualın cevabına geldikten. Elhamdülillahi vahde. Ves salatu ves ala men la nebiyye ba'de amma ba'd. El casiye suresi 14 15. ayelerin tefsirine geldik geldikten. El Câsiye suresinin adı bela insanın tüşlerini ürpeştiren suredir. Câsiye yani diz çökenler manasını verir. Diz çökenler. Bu kıyamet günü insanların diz çökmesi barasındadır. Bu bir dehşetin haber vericisidir. Bəli, bu surede بصيرة 14 اندر دنز متن ابن كثير جلاش بنى نتفسر برمشتر. أعوذ بالله من الشيطان الرجيم قل للذين آمنوا يغفر يغفروا للذين لا يرجون أيام الله ليجزي قوما بما كانوا يكسبون من عمل صالحا فلنفسه. ومن أساء فعليها ثم إلى ربكم ترجعون. الله سبحانه وتعالى عز رسوله محمد صلى الله عليه وسلم خطابا دير كِي قل للذين آمنوا مؤمن لرد دي يغفر للذين لا يرجون أيام الله. bağışlasınlar Allah'ın günlerine ümidi olmayanları Allah'ın günlerine ümidi olmayanları bağışlasınlar yani baş qoşmasınlar Allah'ın günlerine ümidi olmayanlar Allah'ın günleri nedir kıyamet günü kıyamet gününe ümidi olmayanlar, yani günahkarlar, yani kafirler, yani karşı çıkanların size ettiği zulmü affedin. Affedin, yani ona halallık verin demek değil. Yani başınızı onlarla karıştırmayın. Onlara dikkat yetirmeyin. Onlara, onları hiç nezara almayın. Yani vazgeçin onlara karşı olan planlarınızdan. Niya: "Li'ajziya qawman bima kanu yaksubun. Qoy onlar qazandıqları günahın cəzasını layiqincə versinlər." deyə. Çünki insan intiqam alandan sonra həmin şəxs harda isə cəzası yüngüllənir. Çünki cəzasını çəkmişdir amma cəzanı çəkməsə qiyamət günü iki tərəfli cəza çəkəcək. Bir dünyada etdiyi zülm, bir də məhkəmədə aldığı cəza. Bax, ona görə də Allah Subhanahu Taala deyir ki, sən onları boş ver, onlara çox da önəm vermə, etdikləri zülmə də əhmiyyət vermə. Necə ki, Allahın Resulü sallallahu alayhi və sallamın başına Yeni doğmuş dəvənin ciftini murdar bir şey gətirib tökdülər. Necə ki onun yollarına e, i verən bitkiləri səpirdilər ki onun pal paltarı i verirdi. Məscidə girəndə əzab çəkirdi. Necə ki qızlarını boşadılar. Necə ki Taifdən gələndə onu daş daşa basdılar balaca uşaqların əli ilə. Bütün bunlar ona ondan zülm idi və səhabələr. Səhabələrin başına nələr gəldi? Siz onu tarixdən çox gözəl bilirsiniz. Daha bir-bir onları sadalamağa ehtiyac yoxdur. İlk e, şəhid qadını qarnını yırtdılar Nizə ilə. Lə iləhə illallah cümləsini dediyinə görə. Bilalın sinəsinə ağır qayaları qoyub onun nəfəsini kəsirdilər. Yəni bütün bunlar müminlere olunan zulüm idi. Allah subhanahu teala deyir ki, affet. Kesin, affet yok. E, yani, ehemiyyat vermeyin. Boş verin. Kesin üstünden. Bu aya baş vermiştir İslam'ın erken dönemlerinde. Erken dönemlerde, yani evvel dönemlerde baş vermiştir. İbni Abbas radıyallahu anhu e, deyir ki bu ayet mansuxtur. Yəni hökmü ləğv olmuşdur. Eee, yəni sonradan Allah Subhanahu Taala tövbə surəsində nazil etdiyi cihad əmri ilə bu ayənin hökmünü ləğv etmişdir. Necə ki bəraət surəsində, yəni tövbə surəsində qatilul müşriki nakafatan kəma yuqatilunukum kaff müşrikler birlikdə sizə hücum etdikləri kimi siz də birlikdə onlara hücum edin. Onlarla döyüşün. Bu aya nasixdir. Həmin oxuduğumuz tövbə surəsindən olan Qatilul müşrikinə ayəsi nasixdir, yəni nəsx edən, hökmünü ləğv edəndir. Hükmü ləğv olmuşda Cəsi surəsi 14-cü ayədir. Yəni bu ayənin hükmü ləğv olmuşdur. Yəni bu nə anlamına gəlir? Hükmü ləğv olmuşdur. Yəni bu o deməkdir ki, e, müşriklərlə, kafirlərlə hər hansı bir konflikt yaşadığıqda həmen cihad etmək lazımdır. Xeyr. Bu o demək deyil, amma həmen zaman qətiyan cihadı icazə verilmirdi. Qətiyan Amma bu gün isə bu od məş deyil. Bu gün isə möminlər duruma baxırlar. Güc oldu, birlik varsa, e, əmir də hükmü verdisə, o zaman cihad olur. Yəni cihad qiyamətə qədər qapısı açıq olan bir mövzudur. Ta başladığı gündən. Yəni Tövbe surəsinin Qatilul müşrikin ayəsi nazil olduqdan sonra cihad hökmü başlamışdır. Ta qiyamət gününə qədər o toplum olacaqdır. Haqq gözələ sabit qalıb. Allah Subhanahu taala da onlara yardım edəcəklər. Yəni cihad ləğv olunmamışdır. Silahlar yerə qoyulmamışdır. Daima möminlər bu məsələdə tətiz olurlar. Bəli, amma ki bu Odeməş deyir ki ilk bağışdan Yəni hadisə baş verəl verməz, möminlər daha davaya dalaşaq qalxmaz. Təbiidir boş vermək ən gözəlidir. Çünki döyüş gənclərin ölümü və qadınların dul qalması, körpələrin yetim qalması deməkdir. Bu ona görə də hələ-hələ döyüş qəbul olunmur, hələ-hələ. Amma eləcə qaçınılmazdır. Yəni müsəlman toplumu alçaldılır, o zaman bəli. Belə yaşamaq icazəli deyil. İnsan alçalaraq yaşamaz. İnsan mübarizə aparar, e, qururu ilə, şərəfi ilə Rəbbinə qovuşar. Bəli, deməli bu ayənin həqimi mənsuxdur, amma hər nədir Allah Subhanahu taala e, möminlərə səbirli olmağı tövsiyə edir. Və sonra 15-ci ayədə buyurur. Mən amal-i salihəm fəli nəfsə. Və mən əsəə fə aləyə. Sümə ilə rəbbiküm tərcaun. Allah subhəna və təala möminlərin qəlbinə e, rahatlıq verərək deyir. Kim bir salih iş görərsə, onu özü üçün etmişdir. Yəni xeyrini özü görəcəkdir. Başqası deyil. Kim bir pislik görmüşdürsə, yanlış iş, günah görmüşdürsə, onun da cəzası onadır, başqasına deyil. Sizin hər biriniz Allah'a qayıdacaqsınız. Allah'ın huzurunda üzləşəcəksiniz. Bəli, buradan Allah Subhanahu taala hər kəsə, hər kəsi öz yerinə otuzdurur. Yəni sən etdiyinin miçar faətini alacaqsan səbirli ol o biri nə deyir etdiyin günahın cəzasını çəkəcəksən gözlə yəni dönüş Allahadır bəli bu 2 aya e, həyatda insanın başına gələcək heç bir iş e, cavabsız qalmayacağı barəsində olan rahatlıqdır ki möminlər çəkdikləri əziyyətlərin bir gün mükafatını alacaqlar deyə qəlbləri rahatlanır. Bəli, bu təfsir İbn Kəsirin idi. İbn Kəsir də bu təfsiri İbn Abbasdan, Qatar da İbn Abbasdan rəvayət etmişdir. Və alimu indəllahi təala və axiru da'wana anil hamdu lillahi rəbbil aləmin. والسلام عليكم ورحمه الله وبركاته